Dost mərkəzlərində müraciətlərin sayı 2 milyona çatıb. 2 milyonuncu xidmət Bərdə şəhərindəki Qarabağ Regional Dost Mərkəzində göstərilib. Şəhid Hidayət Vəliyevin bacısı Solmaz Vəliyevaya simvolik hədiyyə təqdim olunub. Yer gəlmişkən Qarabağ Regional Dost Mərkəzində ötən dövrdə artıq 24 minə yaxın vətəndaşa xidmət göstərilib. Hazırda Dost Xidmətləri şəbəkəsinin genişləndirilməsi üçün işlər aparılır. Bu il yeni mərkəzlərin fəaliyyətə başlaması planlaşdırılıb. Dedim, gedim o dost mərkəzinə, oradan bir köməklik elim, heyvandarlıqla qabaqları olmuşuq. Özümün damım da var. Ondan dolanam ana bala. Oradan da gəldim bura 2 milyoncu. Adam olduğuma görə sevindim özümün. Bu il ərzində biz planlaşdırmışıq Quba regional dost mərkəzinin açılışını. Eyni zamanda bildiyiniz kimi bizim Şuşamızda xüsusi statuslu dost filialı açılacaq bu il. Eyni zamanda Naxçıvanda biz Naxçıvan Dost Mərkəzinin açılışını planlaşdırırıq. Hal-hazırda bizim iki iri şəhərimizdə, Sumqayıtda və Gəncədə Dost Mərkəzlərinin açılışı ilə bağlı artıq layihə və tikinti işləri başlanıb.